Şamaxıda Xarı Bülbül yay düşərgəsinin açılışı olub. Şəhid və qazi övladları üçün yay düşərgəsi Gənclər Fondunun dəstəyi, Böyük Qayıdış Gənclər Təşkilatı və Zəfər Şəhid Ailələrinə Dəstək İctimai Birliyinin birgə təşkilatçılığı ilə yaradılıb. Dövlət himninin səslənməsi ilə başlayan tədbirdə şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Bildirilib ki, torpaqlarımızın azadlığı uğrunda canından keçən qəhrəmanlarımızın övladlarına dövlət tərəfindən daim xüsusi diqqət və qayğı göstərilir. Onların təhsil inkişafı üçün mümkün imkanlar yaradılır. Düşərgənin keçirilməsində məqsəd şəhid və qazi övladlarının asudə vaxtlarının səmərəli keçirilməsi, onlarda özünə inam, həmrəlik və optimizm hisslərinin gücləndirilməsi, müxtəlif təlim və görüşlər vasitəsilə şəxsi inkişaflarına dəstək olmaqdır. 60 uşağın iştirak etdiyi düşərgə 4 gün davam edəcək. Bu müddət ərzində şəxsi və komanda inkişaf yönümlü təlimlərlə yanaşı, Qarabağ bölgəsinə aid mədəniyyət axşamları və asudə vaxt üçün müxtəlif əyləncəli fəaliyyətlər də nəzərdə tutulub. Ümid edirəm ki, bu 4 gün bizim üçün inanılmaz əyləncəli və anlamlı keçəcək. Bizi bura dəvət edən hər kəsə təşəkkür edirəm. Belə tədbirlərin olması bizi həm tək olmadığımızı göstərir, həm də bizə psixoloji cəhətdən çox yaxşı təsir bağışlayır. Bu yay düşərgəsində yeni biliklər əldə etmək, yeni yerlər görmək üçün, vaxtımızı səmərə keçirmək üçün bu düşərgəyə gəldik. Bu düşərgə çox maraqlıdır. İlk gündən etibarən, bugündən etibarən çox maraqlı yerlərə getdik. Şəhidlər xiyabanına getdik, Heydərəli mərkəzinə getdik. Çox yaxşı keçdi. Çalışmışıq düşərgənin proqramına gənclərimizin, yeni yetişənlərimizin dünya görüşünü zənginləşdirəcək tədbirlər də əhatə edək. Azərbaycanın dəyərli fikir insanları ilə görüşdürək, onların gələcəyinə təkan verə biləcək insanlarla tanış edək.